Paytaxtdakı çox mərtəbəli binalardan birinin lifti ağır yükə tab gətirməyərək qırıldı. Gecə saatlarında baş verən bədbəxt hadisə zamanı xəsarət alan da oldu. Onu da deyək ki, bu son bir ayda yaşanan ikinci lift qəzasıdır. Allah üçüncüdən qorusun. Gəlin təfərrüatlara baxaq. Hadisə Nərmanov rayonu İzzəddin Həsənoğlu küçəsində yerləşən hündür mərtəbəli binada bu liftə baş verib. İlkin məlumata görə liftə texniki nasazlıq olduğundan əyləc sistemi tutmayıb və lift bir mərtəbədən sürətlə digərinə düşüb. Deyilənə görə kök qadın olub, üçü də cavan uşaq olub. Bunu qalxıb, sonra da yerə düşüb da. Qırılırsa deyiləmək, qırılırsa, qapı açmayıb qalıblar liftə. Niyə bu liftə problem var idi? Mənə elə gəlir ki, düzəltmişdilər, problem yox idi. Olur, hərdən xərab olur, düzəldirlər o bir sutka. İkisindən biri xərab olur. Ərazidə olmadığını və suallarımızı telefonda cavablandırmaq istədiyini deyən binanın komendantı Ədalət Aslanovsa liftdə heç bir texniki nasazlığın olmadığını və binanın liftlərinin hər ay texniki baxışdan keçdiyini bildirdi. Orada yazılıb ki, 2 nəfərdən artıq buna minmək olmaz. Onlar minimləri 6 nəfər, hər əsində 140 kilo olub qadınlar. Öyle ki, sürüşmə verib, sürüşmə. Sürüşmə nəticəsində lift dayanıb iki mərtəbənin arasında. Onları da çıxartmışıq, çıxıbla gediblər. Təhlükəsizlik üzrə ekspert Elmar Nurəliyev isə deyir ki, bu bir dəfə minməklə yəni, olma ehtimalı demək olar ki, yoxdur. Bu dövrü olaraq, yəni o qədər minilib ki, artıq liftin belə deyək, trosu, əyləc sistemi, reysləri, mühərrik sistemi, elektrik sistemi, artıq bunlar sıradan çıxıb. Və buna da mütəmadi olaraq qulluq göstərilməyəndə, yəni qəzaların, bədbəxt hadisələrin baş vermə riski qaçılmaz olur. Baş prokurorluğun yaydığı məlumatda da hündür mərtəbəli binanın liftində texniki nasazlığın olduğu qeyd olunur. Odur ki, lift təhlükə potensialı yüksək olan obyektlər siyahısına daxil olduğundan istismar zamanı təhlükəsizlik normalarına xüsusi diqqət etmək lazımdır. Liftdən düzgün istifadə etməmək və ya vaxtı-vaxtında texniki yoxlanışlarını həyata keçirməmək insanların həyatı üçün ciddi təhlükələrə yol aça bilər. Nərgiz Elmanqızı, Həsən Eltürk, ARB xəbər.